Metro stansiyalarının fəaliyyətini dayandırması ilə əlaqədar artıq bugün səhər saatlarından paytaxtda sərnişin daşımalar avtobuslar vasitəsilə həyata keçirilir. Bura həm daxildir gündəlik müntəzəm xətt avtobusları, eyni zamanda təşkil olunmuş 7 ədəd ekspres marşrut xəttləri. Qeyd etmək istəyirəm ki, gündəlik marşrut xəttlərinin iş qrafikində hər hansı bir dəyişiklik olmamışdır. Gündəlik marşrut xəttləri üzrə avtobusların sayı dəyişilməz olaraq qalır. Bununla bağlı daşıyıcılara xüsusi göstəriş verilmişdir və proses Bakı Nəqliyyat Agentliyinin nəzarəti altında həyata keçirilir. Eyni zamanda avtobuslar arası intervalda da hər hansı bir dəyişiklik olmamışdır. Həm iş qrafiki, həm də avtobuslar arası interval sərnişin axınına uyğun olaraq gündəlik müntəzəm marşrut xəttlərində təmin edilir. Ekspres marşrut xəttlərinə gəlincə isə bildirmək istəyirəm ki, metro stansiyasının fəaliyyətinin dayandırılmasına əlaqədar olaraq bütün ekspres marşrut xəttlərinin iş qrafiki səhər saat 7-dən axşam saat 8-ədək, yəni səhər saat 7:00-dan axşam 20:00-ədək müəyyən edilmişdir. Eyni zamanda qeyd etmək istəyirəm ki, ekspres xəttlər üzrə mümkün sərnişin axınının və sərnişin sıxlığının vaxtında aradan qaldırılması məqsədilə ehtiyat avtobuslar cəlb edilmişdir. Təxminən 100-ə yaxın avtobus ekspres xəttlərə cəlb edilmiş, bir o qədər də avtobus ehtiyat olaraq metro stansiyalarının ətrafında cəmləşdirilmişdir. Lakin təəssüflə bildirmək istəyirəm ki, bugün səhər saatlarında müəyyən istiqamətlər üzrə sərnişin sıxlığı müşahidə olunmuşdur. Bunun da bir çox səbəbləri var. Əsas səbəblərdən biri vətəndaşlarımızın xüsusi karantin rejimi qaydalarına əməl etməməsidir. Bir məsələni burada xüsusilə vurulamaq istəyirəm ki, bir neçə gündür ki, həyata keçirilən daşımalar, hazırda həyata keçirilən sərnişin daşımaları və bundan sonra mümkün hallarda həyata keçiriləcək sərnişin daşımaları adi sərnişin daşımalar deyil və buna adi sərnişin daşıma kimi yanaşılması da düzgün olmazdı. Bu gün bütün dünya, o cümlədən ölkəmiz qlobal bir pandemiya ilə üzrədir və belə bir ağır çətin şəraitdə, belə bir xüsusi karantin rejimində, ictimai nəqliyyatda dayanıqlığın təmin olunmasında başlıca məqsəd cəmiyyətimizin ayaqda dura bilməsi üçün hər birimiz üçün vacib olan xidmət sahələrində çalışan vətəndaşlarımızın daşınmasını təmin etməkdir. Və bəzi vətəndaşların, belə deyək də, laqeyd yanaşması və bəzi vətəndaşlarımızın qoyulan qaydalara əməl etməməsi, qaydaları pozmağa cəhd etməsi həyatı vacib sahələrdə çalışan insanların daşınmasında da ciddi çətinliklər yaradır. Və bunu nəzərə alaraq mən bir daha bütün vətəndaşlarımıza müraciət edərək bildirmək istəyirəm ki, heç bir zərurət olmadığı halda evdən çıxmasınlar. Əgər hər hansı bir ciddi zərurətdən evdən çıxmağa məcburdularsa, bu zaman tələb olunan qaydalara əməl etsinlər, ictimai nəqliyyatdan istifadə edərkən sosial məsafə qaydasına mütləq şəkildə əməl etsinlər.